Ermənistan və Fransa strateji tərəfdaşlığın qurulması ilə bağlı birgə bəyannamə imzalayıblar. Azərbaycan 24 yerli mətbuata istinadən xəbər verir ki, sənədə Ermənistanın baş naziri Nikol Paşinyan və Fransa prezidenti Emmanuel Macron imza atıblar. Sövdələşmə Macronun Ermənistana rəsmi səfəri çərçivəsində baş tutub. Məlumata görə bu, İrəvan və Paris arasında uzun illərdir davam edən münasibətlərdə imzalanan ilk belə sənəddir. Bundan əlavə, Ermənistan və Fransa süni intellekt, kiber təhlükəsizlik və yarım keçirici texnologiyaların inkişafı sahələrində əməkdaşlıq müqavilələri imzalayıblar. Həmçinin hərbi texnologiyaların inkişafı və müdafiə sistemləri üzrə tədqiqatlar sahəsində əməkdaşlıq, eləcə də hərbi geyimlərin təchizatı ilə bağlı müqavilələrə də imza atılıb. Tərəflər həmçinin sərnişin helikopterlərinin tədarükü, Ermənistan aviaşirkətinə 2A321-200NX təyyarəsinin satışı və Ermənistanın cənubunda Bərquşat tunelinin tikintisi barədə razılığa gəliblər. İki ölkə arasında kredit, iqtisadi və mədəni əməkdaşlığa dair bir sıra sənədlər də imzalanıb.